Salam izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 11 avqust 2026-cı. Buyurun, baxın izləyicilər. Maşallah olsun. Gördüyünüz bu yan balalı mal sahib deyir. Ağqulaq cinsindəndir. İkinci qarına 2 ayda doğub. Altında maşallah olsun. Super. İvanovka cinsindən olan İvanovka mələzi, yəni dişi balası var. Ana da bala da mal sahib deyir. Tam damazlığa yarardı. Heç bir problemi yoxdur. Dişi bala ilə. Təzə qrup açmışam. Kim istəsin mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Mal sahib deyir, hal-hazırda 3-cü qarına da 25 gündür simentaldan kəlin alıb. Buyurun, baxın izləyicilər. Kim bir sözlə qapısına damazlığa mal istəyirsə, buyursun bizlə əlaqə saxlasın. Bəh bəh, maşallah. Mal göz qabağındadır, bilən bilir necə maldır. Buyurun, baxın izləyicilər. Mal sahibi dediyinə görə gün ərzində səhər axşam kevniyə 10-12 litr arası süd verir. Mal sahibi deyir, sakit maldır, fağır maldır, südü yağlıdır, zığlıdır. Qiymətini də mal sahibi 3250 manata deyir. Real alıcı olsa tükü aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırma var. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu araxaç, yanı balalı malı əldə etsin. Hər kəsə öncədən təşəkkürlər.